Salam. Riyaziyyat test toplusundan adi və onluq kəsrlər mövzusunun izahı ilə davam edək. N-in hansı ən kiçik natural qiymətində 17də n kəsri düzgün olmayan kəsirdir? Demək, düzgün kəsrlə nə deməkdir? Düzgün kəsrin məxrəci surətdən böyük olarsa, o olur düzgün kəsir. Bəs yaxşı, düzgün olmayan kəsir nədir? Məxrəc surətdən kiçik və bərabər olarsa, olacaq düzgün olmayan kəsir. Məsələn, Biz 7/3 kəsri yazırıqsa, bu hansı kəsirdir? Düzgün kəsirdir. Çünki nədir? Məxrəc böyükdür. Yox, əgər yazırıqsa ki, 5/5 və ya da 5/7, bunların hər biri necə kəsirdir? Düzgün olmayan kəsirdir. Sürət məxrəcə bərabər və ya da sürət məxrəcdən böyükdürsə, nə adlanır bu? Düzgün olmayan kəsir adlanır. İndi bizə deyir ki, 17də n kəsri düzgün olmayan kəsir olar? Hansı ən kiçik qiymətində? sizincə kəsr olmayan kəsr olması üçün normaldır. sürət məxrəcdən böyük bərabər olmamalıdır. Baxın biz indi burada ən kiçik hansı qiyməti yaza bilərik? Adətindir ki 17 yazmaq. Yəni 17, 18, 19. Yəni bu qaydığdan getməliyik. Mə ən kiçik hansı qiymət olacaq? 17 qiyməti olacaq. Cavab olur E variantı. 2-ci də baxaq. Demək N-də 23 kəsri düzgün olmayan kəsr olsun. Demək düzgün olmayan deyirsə, yenə eyni qayda ilə nə olar? Surət məxrəcdən böyük bərabər olmalıdır. Burda isə biz hansı qiymətlər yaza bilərik? Şərtin də göründüyü kimi 1, 2, 3 hara qədər 23-ə qədər yaza bilərik. Demə, onda ən böyük qiymət hansı olacaq? 23 olacaq. Yəni D variantı. 3də də indi baxaq deyir M-in hansı natural qiymətlərində M-də 5 kəsri düzgün olmayan kəsirdir. Yəni düzgün olmayan kəsir deyirsə, sürət məxrəcdən böyük və ya bərabər olmalıdır. Burda biz M-ə hansı qiymətlər yaza bilərik? 1 2 3 4 5, yəni 5-dən kiçik və 5-ə bərabər ədədə götürürük. Yəni 1 2 3 4 5. Yəni doğru cavabımız olacaq A variantı. Artıq 4 də eyni qaydada yəqin ki, demək ehtiyacı yoxdur. 5-ə keçək. Kəsri düzgün kəsir olar. 2 qaydayla gedə bilərsiniz. Ya variantdakı ədədləri bir-bir yerinə qoyub tapmaqla, məsələn, 1-i qoysaq, 1 üçə vurarıq 3, üç, üzərinə 7 gələrək 10. 10/13 10 necə kəsirdir? Düzgün kəsirdir. Və ya həm də yenə bərabərsiz şəklində yaza bilərsiniz. Düzgün kəsir dediyi üçün sürət növbə olmalıdır məxrəcdən kiçik olmalıdır. Yəni məxrəc böyük olmalıdır. Həmin bu qaydanı qeyd elədik. İndi yazırıq 3x < nə olacaq? 6-dan x < 2-dən. X 2-dən kiçikdirsə hansı natural qiymət götürə bilərik biz burada? Aydındır ki, ancaq bir qiymətini. Yəni hansı qayda sizə rahatdırsa, onunla da gedə bilərsiniz. Demə 5 oldu D variantı. Növbəti X-in hansı natural qiymətində kəsri düzgün kəsr olan? Yenə eyni qaydələrlə gedirik. Surət nomaldır məxrəcdən kiçik olmalıdır. Yəni 8^8x + 9 < 22. 8x < 22 - 9, yəni 13. x < 13.8n 8-də 5. Demək, x 1.8-də 5-dən kiçik ədədlər alır. Onda hansı natural qiyməti biz burada götürə bilərik? Aydındır ki, ancaq 1-i. Və ya h də bayaq dediyim kimi variantdakı ədədləri bir-bir yerinə yazıb da tapa bilərsiniz. 9-a keçək. 8 metrin 5-də 2 hissəsi neçə desimetrdir? Demək, 1 metr bildiyimiz kimi 10 desimetrdir. 8 metr isə olacaq 8 x 10, yəni 80 desimetr. Deyir 80-in 5-də 2 hissəsini tap. Ədədin hissəsini tapmaq üçün biz bilirik ki, ədədi hissə göstərən ədədə biz vurmalıyıq. Yəni 80-i 5-də 2-yə vururuq. Bərabərdir 32 desimetr. D variantı. 10-cu sualda 2 sentinerin 1/4 hissəsi neçə kiloqramdır? Bildiyimiz kimi 1 sentiner 100 kiloqramdır. Onda 2 sentiner 200 kiloqram olacaq. İndi bizə deyir 200-ün 1/4-ünü tap. Yəni 200 vurax 1/4 bərabərdir 50 kiloqram. E variantı. 11-ə baxsaq 1 hektarın 4/3 hissəsi neçə kvadratmetrdir? 1 hektar 10000 kvadratmetrdir. İndi bizə deyir 10000-in 1/4-ünü, 4/3-ünü tap. Yəni 10000 vurax 4/3. Cavabı edəcək 7500 metr kvadratı. Növbəti. 1 arın yarısı neçə kvadratmetrdir? Nə 1 ar 100 kvadratmetrdir. 100-ün isə yarısı, yəni 100/2 = 50 kvadratmetr olacaq. On üçdə artıq deyir kəsrini ixtisar edin. Demək 12 ilə 144 ixtisar gedir. Hər kəs 12-yə bura düşür 12. 49-la 343 də ixtisar gedir. 49-un özünə bura düşür 7. Məkcərimiz oldu 7də 12. B variantı. Növbəti sual 19-cu sual. 4.damdaki və 4.9-da 2 kəs ədədləri arasında yerləşən ədədi göstərin. Baxın cavablara baxırıq ki, onluq kəsrlədir. Ona görə də 4.9-da 2-ni də biz onluq kəsr şəklində göstərərik. Yəni 4 tam olacaq. İndi 20 içində 9-un 2-ci dərəcədir. Baxın qıraqda belək baxın. 2-ni 9-a bölürük. Yoxdur. 0 tam bir dənə sıfır gəldik. 20. 20-nin içərisində 9 2 dəfədir. 18. Yenə 20 9-un 20 içində 90 2 dəfə, yəni baxın burada 2-lər sonsuz sayı olacaq. Biz burada 0 tam dövrdə 2 yazmışıq, düzdürmü? İndi amma bizdə 4 tam olduğu üçün, yəni 4 tam yazırıq. Yəni bu qaydadan yəni gedir. Digər addım nə idi? 4 tamda 2. Baxın bizə deyir ki, 4 tamda 2 ilə 4 tam dövrdəki deyirik biz buna arasında yerləşən ədədi göstərir. Bax ona görə necə edirik? iştam 0.2 sonuna biz bilirik onlu kəsrin sonuna istənilən qədər sıfır yaza və ya tə sıfırları silə bilərik. Burada da 3 rəqəm var. Baxın 3 rəqəmin qeyd etdiyim üçün burada da üç 3 rəqəm yazıram. Bu da 4.200. Burası da 4.222-dir. İndi variantlara baxırıq ki hər birində 2 rəqəmdir. Baxın 2 rəqəmə görə olsa 4.24 4.22 arasında yerləşən görməzdir, düzümü? Ona görə 3 rəqəm yazıb. Ona görə baxın variantda da hər birinin yanına bir dənə sıfır əlavə edək. İndi baxın. 4 tam evə 200 ilə 222-nin arasında variantlara baxsa hansı əd əd ədəd yerləşir? A variantı yerləşir. Yəni 220 yerləşir. Ona gələcəyimiz olacaq, nə? A variantı. 20-yə baxsaq, ədədlər arasında neçə natural ədəd var? 16.4 ilə 20.31 arasında. 16.5 deyirsə, deməli artıq 16-dan keçib 17-yə gələcək sonra. Sonra 20.31 deyirsə, yəni onda 20-nin özü də daxil olmalıdır. 12 daxildir, 20 də daxildir. Bəs bunlar arasında neçə dək yerləşir? Natural ədədlər mövzusunda qeyd etdiyimiz kimi 20-dən 17-ni çıxıb üzərinə 1-i gələcək. Çünki 17 üst daxildir, 20 özü də daxildir. Deməcə cavab olacaq 4. Və ya da adi qaydayla saya bilərsiniz. 17, 18, 19, 20. Yəni 4 dənə ədəd yerləşir. 23-də ədədlər arasında yenə neçə natural ədəd var? 184 tam 173 deyirsə, artıq demək 184 götürə bilmərik. Sırna gələcək 185 gələcək. Elə deyək 185 tam 196, yəni ancaq onda nə olacaq? 185 olacaq. Demək 1 ədəd yerləşir. 24-ə baxsaq, 11-də 4 kəsrinin sonsuz dövrü onluq kəsr şəklində göstərin. Demək 4-ü biz 11-ə bölməliyik bunun üçün. 4-ün içində 11 adıncı yoxdur. 0 tam. İndi bura bir də sıfır yazdıq, 40. 40-ın içində 11 3 dəfədir 33 7 70-in içində 11 6 dəfədir 66 çıxanda qalır 4 yenə 0 gəlirik 40-ın içində 11 yenə 3 dəfədir 33 indi baxdıq ki, də uja təkrarlanma gedir 70-in içində 11 yenə 6 dəfə. Yəni bu qaydına gedəcək. Yenə yəni, baxanda biz bunu necə göstəririk? 0 tam hansı ədədlər təkrarlanır? 36 təkrarlanır. Bunu görnə yazırıq 0 tam, dövürdə 36 yazırıq. Baxın, buna biz deyirik saf dövrü onluq kəsrlər. Yəni vergüldən dərhal sonra dövr başlayırsa, bu olur saf dövrü onluq kəsrlər. Qarışıq dövrü onluq kəsrlər də var. Onlar necədir? Məsələn 45-də 16-nı biz hesablağa. Yəni 16-nı bölürük biz 45-ə. Deməli 0 dəfə. Yəni 0 tam. 160-ın içində 45 3 dəfə edir 135. Çıxanda qalır 25. Yanına bir dənə sıfır gəlir. 250-nin içində 45. 5 dəfə 225 çıxanda yenə 25 qalır. Yenə yəni, sıfır gəlsək yanına yenə 5. Yəni burada artı nə olacaq? 5 təkrarlanacaq. Baxın, 0.3 qalır öz yerində. Hansı ət təkrarlanır? Ancaq 5-lər təkrarlanır. Baxın, bu nə isə deyirik qarışıq dövrü onluq kəsrlər. Yəni e, vergüldən sonra Nədir ədəd var, ondan sonra dövrə başlayır. Bu artıq olur qarışıq dövrü onluq kəsrlər. Nə cavabımız oldu? 0,3, dövrdə isə 5. 28-ci sual yenə eyni qaydadır. Qarışıq dövrü onluq kəsri aytdır. Yenə 12-ni biz bölməliyik 55-ə. Nə dəfə yerləşir? 0,0 gəldik. 120 içində 55-i 2 dəfə. 110 çıxdıqda qalır 10. Yenə 0 gəlirik. 100-ün içində 55 1 dəfə. 55 çıxdıqda qalır 45. Bir dənə 0 gəlirik. 450-nin içində 55 8 dəfə. Vurduqda edər 440. 4-dən 440-dan 10, 10 qalır. Yenə 0 gəlirik. 100. 100-ün içində 55 1 dəfə. də qalır 45. Baxın yenə gördük ki, ancaq nə təkrarlanır? 18-lər təkrarlanır. Yəni 0.2 qalır öz yerində. Təkrarlanan dövrümüz isə 18-ə bərabərdir. Yəni 0.2 dövrdə 18 C variantı. İndi yaşır, bunların ə, yəni əgər bizə sonsuz dövrü onlu kəsr şəklində verilibsə, bizdən bunu adi kəsrə çevirmək soruşulsa, necə etməliyik? Baxın 31-ci saatdan, deməz 0.2 63 63 belə davam edirsə biz bunu yazırıq 0. Baxın, təkrarlanan dövr nədir? 63-dür. Onda yazırıq 0. dövrdə 63. İndi biz bunu adi kəsrə çevirməsin necə edirik? Saxt dövrü olan kəsrləri çevirdikdə məxrəcdə baxın mötərizənin içərisinə nə qədər ədəd görürsünüzsə, o qədər 9 yazırsınız məxrəcdə. Sürətdə isə həm nədəvənin özünü yazırsınız, yəni 63 yazırsınız. İxtisar aparırsız 9-a, 63/7, 63/11. Yəni cavabımız olacaq 11/7. D variantı. Məqamlıq dövr onlu kəsri verilsəydi əgər, məsələn özümüzdən bir nümunə yazaq. 0.12, məsələn ə, 34, 34, yəni belə davam edirsə. Biz birinci bunu yazaq 0.12 dövrdə 34. Bunu onluq adi kəsrə çevirmək bizdən tələb olunursa, necə yazırıq? Demək, məxrəcdə mötərizənin içərisində nə qədər rəqəm görürük, o qədər 9 və həmin o 9-ları yazın yanına. Virgüllə, 0 virgüllə demək, mötərizə arasında nə qədər rəqəm varsa, o qədər 0 yazırıq. Baxın, 12-nin neçə rəqəmi? 2 rəqəm. Həmin qədər də 0 yazdız. Sürətlis nə yazırıq? Baxın, 1234, yəni həmin ədədin özünü yazırıq, 1234 və çıxırıq mötərziyə qədər olan ədədi, yəni 12-ni. Bərabərdir, hesablayırsınız, yəni 9900-dən -də 1234 1234-dən 12-ni çıxırsınız, qalır 1222. Bunu ixtislərdə aparmaq olar. Yəni hər yolla belədir. Keçən növbəti misala 28-ci misal. Bərabərsizliyin doğru olması üçün ulduzun əvəzinə hansı rəqəm olmalıdır? Baxaq, hər kəs 33. tamdan başlayır. Demək, burada verguldan sonraki rəqəm 752-dir. Burada 700, necə isə 8 olacaq. İndi baxaq. Bunun ikinci rəqəmi nə cədi? 5-dir. Onda baxın, 5 əgər böyükdürsə onda biz bura hansı rəqəmləri yaza bilərik? 5-dən kiçik rəqəmləri yaza bilərik. Yəni 0, 1, 2, 3, 4 yaza bilərlər. Növbəti 39-cu sual. Usta əvvəlcə işin 5/2 hissəsini, sonra isə 1/5 hissəsini yerinə yetirdi. İşin hansı hissəsi qaldı? Demək, hansı hissəsini görüb işin? 5/2 ilə 1/5-in görüb. Toplayırıq edir 5/3. Yəni işin 5/3 hissəsi göründüsə, işin hansı hissəsi qaldı? Baxın uşaqlar, bütöv iş 1 sayılır. Yəni 1-dən onda biz çıxacağıq həmin 5/3-ücük görə işin hansı hissəsi qaldı? Cavab verir 5/2 C variantı. 41-ci sual. Meyvə bağındakı ağacların 12-də 5 hissəsi alma, 12-də 1 hissəsi isə armud ağacıdır. Digər meyvə ağacları bağdakı ağacların hansı hissəsini təşkil edir? Demək biz bilincə baxırıq, görək alma və armud ağacları bağdakı ağacların hansəsini təşkil edir? Yəni 12-də 5-in üzərinə gələk 12-də 1 bərabərdir 12-də 6. İxtər aparsa, cavabımız edər 1/2. Yəni 1/2 isə alma və armud ağacıdır. Bəs yerdə nə qədər ağac qalır? 1/2 hissəsi gedibsə, yerdə qalacaq 1 - 1/2. Yəni 1/2 hissə olacaq digə ağaclar. Yəni C variantı. 40-cı sual. Məxrəci 19 olan ən böyük düzgün kəsrlə ən kiçik düzgün kəsrin fərqini tapın. Ya məxrəc 19-dur. Ən böyük düzgün kəsr deyirsə, olacaq 19 da 18, ən kiçin deyirsə 19 da 1. Fərqləri isə bərabərdir 19 da 17-yə B variantı. 45-ci sual. 35.4 vuraq mötərizə 62.4 - 49.9 - 12.5 vuraq 15.4 ifadəsinin qiymətini hesablayın. Baxın, əgər biz mötərizənin içərisini hesablasaq, onlar 35.4 vuraq 12.5. Yəni çıxdı da 12.5. çıxaq 12.5 vuraq 15.4. Baxın, bunların hər ikisində ortaq nə var? 12.5. 12.5-i mötərizə xaricinə çıxardıq. Bunda qədər 12.5 vuraq mötərizənin içərisində 35.4 - 15.4. Mötərizənin içərisi bizə verir 20. 12.5-i də vururuq 20-yə. Baxın, vergüldən sonra bir ədəd var. Həmin bu bu vergülü silirik. Baxın, bu sıfırda silirik. 125-i biz 2-yə vururuq, bərabərdir 250-yə. Cavab olur B variantı. Növbəti 48-ci sual. X-in hansı natural qiymətlərində onda x kəsri düzgün, 7-də x kəsri isə düzgün olmayan kəsir olar? Baxaq. Demək, düzgün kəsr olması üçün baxın, x-ə biz hansı qiymətləri qoya bilərik? 1-dən 9-a qədər qiymətləri yaza bilərik. Birincisi də 1-dən 9-a. Bəs yaxşı, kəsr 7x kəsri düzgün olmayan olması üçün hansı qiymətləri yaza bilərik? 8, 7, 8, 9, yəni bu qaydadan gedir. 7, 8, 9 və davam edir bu qayda ilə. Baxın, bunların hər ikisində ortaq Hansı ədədlər yazmışıq biz? 7, 8, 9. Yani, baxın, bu 1-dən 9-a qədər idi. Bu 7, 8, 9-dan başlayır və davam edir. Deməli, hər ikisində də ortaq hansı ədədlərdir? 7, 8 və 9. Yəni A variantı. 49-cu suala baxa. Deyilmə, 3, baxaq. Deməli, 19.3 vuraq mötərizənin içərisinə baxsaq, baxın hər ikisində ortaq vuruq nədir? 3 tam 5də 4. -də. Niyə? Baxın, bu 3.8 3 tam 5də 4 deməkdir. Yəni 3,8 ixtisar gedir 3,3 tam 5də 4 qalır. Yəni onu mötərizə xaricinə çıxardırıq. 3 tam 5də 4 vuraq. Nə qaldı mötərizənin içərisində? 2 tam 1/3 + 4 tam 1/3. Bərabərdir. Yazaq 19/3. Mövq düzgün kəsrə, düzgün olmayan kəsrə çevirsək, olar 5də 3 də 5in 15 üzərinə 4 gəlir 19. Vuraq Möhtərsən şərhisə bizə verir 6 tam 2/2 bərabərdir. 19 ilə 19 ixtisar getdi. Yaza, nə qaldı 5 də 3 vuraq 6 tam 2-ni düzgün olmayan kəsrə çevirsək 3də 6-nı 3-ə vurub 18 üzərinə 2 gəlir 23də 20. 3-lər ixtisar getdi. 20-ni də 5-ə bölürsə cavabımız edir 4. Yəni düzgün cavab E variantı. 33-cü sual, ifadənin qiymətini hesablayaq. Demək 4 tam 4/3-dən biz nəyə çıxacağıq? 3 tam 75-i 3 tam 4/3 deməkdir. Yəni 4 tam 4/3 - 3 tam 4/3. Cavabımız edir 1. Yəni sürətin cavabı oldu 1. Yata səhaddik. İndi məxrəci hesablayaq. Deməli bölmədirsə, birinci çevirməlik düzgün olmayan kəsrə 3/ 22 edir. Yəni 7-ni vurduq 3-ə üzərinə 1 gəldi. Bölək 9-da 11. İndi isə bölmə olduğu üçün birinci kəsr olduğu kimi qalır. Orta olur vurma işarəsi və ikincinin sürət məxrəci yerini dəyişir. Yəni olur 11-də 9. 22 ilə 11 ixtisar getdi, düşdü ki, 3 ilə 9 ixtisar getdi, düşdü 3. 3-ü 2-yə vuruq, nədir? 6. Demək kəsrimiz nə oldu? Sürətdə 1, məxrəcdə 6 misanın davamını köçürək, burax 6 = 6-lar ixtisar gedir, cavabımız olur 1. A variantı. Növbəti 55-ci sual. Demə ifadənin qiymətini hesablayaq. Yenə demə 4 tam 1/2 burax 9/8. Birinci aytdı ki, vurmanı, bölməni, sonra isə toplamanı yerinə yetirəcəyik. 7200 olmayan kəsrə çeviririk, edir 2/9 x 9/8. Bunu nə gör hesablasaq, cavabımız edər 4. Yəni birinci təpanamımız e, oldu 4. Digərini hesablayaq. 3də 16 edir. E, demək bölək 3də 32. Yenə orta işarəsi olacaq vurma. Sürət məxrəci yerini dəyişdi. 3lər ixtisar getdi. Cavabımız idir nə? 1/2. 32nin 16-nı ixtisar getdi. 16-ya düşdü 1/2. 4-ün üzərinə biz nə gəlirik? 1/2-i gəlirik. Bağ jarplara baxırıq ki, onluq kəsrdir. Ona görə 2-də biri yazıram 0.5 kimi və 4-ün üzərinə gəlirik 0.5-i. Bərabərdir 4.5-ə. E variantı. 57-ci sual. İfadənin qiymətini hesablaq və 40-ı bölməlik 25-ə yazaq 40/25. Mən belə yazdım, ixtisar aparıb hesablama daha rahat olacaq. Yenə qışla 25 hərkəsi 5-ə yoxsa gedir, qalır 5d 8. 5d 8-i. Baxın cavablara baxıram ki, onluq kəsr dandı. Ona görə elə hesablayaq. 8-i 5-ə bölünsə nə düşür? 1 tam 5d 3. 5d 3 deməkdir 0.6, yəni 1.6. 1.8-i yenə bölürük 3.6-ya. Vergüllər getdi, yəni hər birindən sonra vergüldən bir sonra hər ə, bir rəqəm olduğu üçün yə gedir. Yəni 36d 18 qalır. Osa 18, 18-in özünə ixtisar gedir, düşür 1/2. Bu isə 0.5 deməkdir. Demə ortada toplama işarəsidir, yəni 1.6-nın üzərinə biz gəlirik 0.5 = 2.1. Bu oldu bizim sürətin cavabı. Məxrəci saplasaq, yəni 1-dən çıxırıq 4/3-ü, 1-i yazırıq 4/4 kimi, yəni digərin məxrəci nədirsə, həmin formada yazırıq və çıxırıq. Cavabımız elə 4/1. Ni bölmədik 2.1-i biz bölürük 1/4-ə. Yəni vuracağıq nə yonda? 1/4-ə. Çünki böləndə sürət məxrəci idi, yerin dəyişir. 2.1-i 4-ə -də vurduqda cavabımız edir 8.4. E variantı. L19-cu sual. 0.2 dövürdə 14 sonsuz dövrlü olmaq kəsrini adi kəsr şəklində göstərin. Biz bayaq bunu izah elədik, necə yazmaq lazım olduğunu. Demə, necə dedik qaydanı? Məxrəcdə mötərizənin içərisi qədər 9 yazırıq, yəni kən 9 yazırıq, 14 rəqəm olduğu üçün və mötərizə ilə bügül arasında nə qədər rəqəm varsa o qədər sıfır yazırıq. Bir dənə rəqəm var, o da 2-dir. Sürəti nə yazırıq? 214 - həmin bu qıraqdakı ədəd, yəni 2 bərabərdir. 990-dan çıxanda qalır 212. Hər ikisi nəyə ixtisar gedir? 2-yə. Aparanda deyir 495 2-yə böldükdə edir 106. Cavab olur E variantı. 62-ci sual deyir kəsrlərindən hansı sonlu onluq kəsr şəklində göstərilə bilməz? Demək hansı da göstərilə bilməz? Məxrəcin vuruqlarına baxırıq. Əgər 2-dən və 5-dən başqa bir vuruğu varsa, onda biz həmin kəsri sonlu onluq kəsr şəklində göstərə bilmərik. Məsələn, baxaq 16də 7. 16-nın vuruqları ancaq nədən ibarətdir? 2-dən ibarətdir. Demə, onda bunu göstərə biləcək. Yəni bu deməkdir ki, 7-ni 16-ya bölüb qurtara biləcək. Yəni sonlu onluq kəsr şəklində göstərmək bu deməkdir. 7də 50, 50də 7-yə baxaq. Demə, 50də 7 məxrəcin vuruqları nədir? 2 vuraq 25, yəni 2 vuraq 5-in kvadratı. Yenə məxrəcin vuruqları nədir? Ancaq 2 və 5-dir. Demək bunda göstərmək mümkün olacaq ki, 7-ni yəni, 5-ə bölüb bura tərəf biləcəyik. Amma baxın 36-da 5-ə baxsa, 36-nın vuruqları nədir? E, 6 vuraq 6, yəni 2 vuraq 3, yenə 2 vuraq 3-ün yəni, 2-nin kvadratı vuraq 3-ün kvadratı. Baxın biz burada başqa bir ədəd gördük, gördük. yəni 3 gördük. Demə onda bunu göstərmək mümkün olmayacaq. Yəni siz əgər yoxlasaz ki, 5i 36-ya bölüb göstərmək mümkün olmayacaq. Yəni, 5i 36-yı tam bölüb göstərmək olmur. Deməli doğru cavabımız olacaq 36də 5, B variantı. 63 də eyni qaydadadır. Sadəcə burada deyir hansı göstərilə bilər. İndi baxıraq variantlara baxsa. 54 35. 54 nəyə bölünür? 3-ə bölünür, düzdür? Deməli onda bu göstərilə bilməz. Əmexrəcin vuruqlarında 2 və 5-dən başqa bir ədəd olarsa, bunu göstərilə bilmir. 48 də yenə 3-ə bölünür, onda bunu da götürə bilmərik. D variantına baxsaq, 28 7-yə bölünür, götürə bilmərik. E variantına baxsaq, 15 3-ə bölünür, götürə bilmərik. Demək, doğru cavabımız nə olacaq? 125 də 16. 125 aydın ki nədir? 5-in kubudur. Yəni onda bunu göstərmək mümkündür. 70-ci sual 46 dam 25-də 2-ni onluq kəsr şəklində göstərin. Demək 46 dam 25-də 2. Onluq kəsrini göstərmək üçün məxrəcimizi 100-ə gətirək. 25-i 100 olması nəyə vurmalıyıq biz? 4-ə vurmalıyıq. Onda sürəti də 4-ə vurub olur 8. Yəni 46 dam 100-də 8. Bunu onluq kəsrində yazdıqsa, yazdıq desə isə olur 46 dam 100-də 8. 71-ə baxaq. Artma sırasını deyir göstərin. Baxaq. 0.7 34.3 17.3 0.7 qalsın hələ. Baxın 34.3-dür. Bunu da əgər 34-ə mən gətirə bilərəm. 34 olması üçün nə olacaq? 34-də 6. Biz burada nə gördük? B < C. Yəni BC-dən kiçitdir. Bəs yaxşı. 0.7 böyükdür yoxsa 17.3 böyükdür? İndi biz ona baxaq. 0.7 adı onun kəsrlər 0.7-yə bərabərdir. Bəs yaxşı 17/3 nəyə bərabərdir? 0 tam 3-ün içində 17 yoxdur. 30-un içində 17-nin şəfədi 1 dəfədir. Yəni bu nədir? 0.1-lə başla. Yəni davam edir əslində belə. Yəni verguldan sonra 1-dən. Bunda verguldan sonra nədir? 7-dir. Demək onda A isə bunların hər birindən böyük olacaq. Bizə artma sırasını da soruşduğu üçün elə həmin bu sıranı yoxlayacağıq. Yəni B C A. D variantı. Növbəti. Hansı ədəd 309,2 kimi oxunur? Aydındır, yəqin ki, bu 309,2 C variantındadır. 75 ifadənin qiymətini hesablayın. Düzgün olmayan kəsrə çevirməliyik hər birini edir 2 də 7 vuraq 3 də 4 vuraq 7 də 4 və 7-nin 28 üzərinə 5 gəlirik 33 bərabər 7 ilə 7 ixtisar olundu 3 ilə 33 ixtisar getdi düşdü 11 4 ilə 2 ixtisar getdi düşdik ki 2-ni 11-ə vururuq cavabımız edir 22 78-ci sual deyir cəmin 1/2 hissəsini tapın. Adətən ki birinci cəmi hesablamalıyıq. Tamları toplayırıq. Edir 6 tam 7də 7. 6 tam 7də 7, 7 nəyə bərabərdir? Baxın 7də 7, 7 kəsr bizə nəyi verir? 1 verir. Yəni 1 tamı verir. Qabaqda da 6 tam cavabımız edir 7. 7-nin 1/2 hissəsi nəyə bərabərdir? Yəni, ədədin hissəsini tapdıqda vurmalıyıq. Yəni 7-ni vurmalıyıq 1/2-ə. Edir 2də 7. Onluq kəsrə çevirsək cavabımız edir 3.5. A variantı. 79-cu sual yenə ədədin hissəsinin tapılmasına aiddir. 72-nin 8də 5 hissəsini soruşur. 72-ni vururuq 8də 5-ə. 8lə 72 ixtisar düşürük 9. 9-u 5-ə vururuq 45. Əgər bizdən hissəsinə görə ədədin tapılması tələb olsaydı, məsələn, elə bilə bir misal yazaq. 3də 2 hissəsi tutalım 30 olan ədədi tap tələb olsaydı, onda bölərdik. Yəni 30-u bölərdik 3də 2-yə bərabərdir 30 vurax 2/3 olardı cavabımız, yəni 45. Növbəti misal. 83 kəsrlərdən ən kiçini göstərin. Demə ən kiçini göstərməcə, ya onların və birinci sürətlərini ya da məxrəcələrini biz bərabər götürməliyik. Məxrəcələrini bərabərləşdirək. Bax 2, 4, 8. Demə bunlara ortaq məxrəc olacaq 8. 2/1 kəsrinin bərabər olacaq 8/4-ə 2/1 idi. 4-ə vurduq oldu 8/4. 4/1 kəsri bərabər olacaq 8/2-yə. 4/3 kəsri bərabər olacaq 8/6-ya. Digərlərinə də məxrəci 8 olduğu üçün olduğu kimi qalır. İndi ən kiçik hansıdır? Dedim, məxrəclər bərabərdirsə, sürəti kiçik olan kəsr elə kiçikdir. Nə cavaba bax ə, ə, rəqəmlərə baxırıq ki, ən kiçisi 8/2-dir. 8-dəki 2-ci idisə demə, hansıdır? 1/4. Yəni doğru cavabımız olacaq 1/4. 84 də eyni qaydadır. Sadəcə burada bizə ən böyüyünü soruşur. 1/4 kəsri olur 8/2. 4/3 kəsri olacaq 8/6. Digərləri isə olduğu kimi qalır. Demə, ən böyük bizdə burada hansıdır? 8/6 kəsri, yəni ikinci yazdığımız. İkinci yazılan rəqəm isə burada 4/3-dür. Yəni Variantı. də variantı 91-ci sual 17də 211 kəsrinin tam hissəsini tapın. Demək tam hissəni tapmaq üçün biz adinkə sürəti məxrəcə bölürük, yəni 211-i bölürük 17-yə. 1 dəfə 17 çıxdı qaldı 4, 1-i düşürdük 41. 41-in içərisində 17 2 dəfədir, edir 34. 11-dən 4 çıxanda qalır 7. Demək 17də 211 kəsri nəyə bərabərdir? 12 tam. Baxın, aldığınız cavab sizə tamı göstərir. Məxrəc olduğu kimi qalır. Sürətdə isə biz nəyi yazırıq? Qalığı yazırıq. İndi burada bizə təkcə tam hissəni soruşduğu üçün cavabı götürürük 12. B variantı. 92-ci sual. 9.4 * 14.3 - 9.4 * 4.3 ifadəsinin qiymətini hesablayın. Biz görürük ki, hər ikisində ortaq vuruq 9.4-dür. Bunu mötərizə xarizəsinə çıxardırıq. Qalır 14.3 - 4.3 = 9.4 vuraq. Mötərizənin dərci bizə verir onu, bərabərdir. Demə vergüldən sonra bir rəqəm var, elə bir dənə sıfır sildik. Qaldı 94 vuraq 1, yəni 94. A variantı. 95-ci sual. Turist bütün yolun 7/4 hissəsini getdi. Yolun hansı hissəsi gedilməmiş qalır? Baxın, bütün yol 1 salır. 7/4-ün 7-si ə yolun hansı hissəsi qaldı? 1 - 7/4, yəni 7/3 hissəsi qaldı. D variantı. 21 vurax 42/7 kəsrinin qiymətini, ifadəsinin qiymətini hesablayın. Yəni 21-i vururuq 42/7-yə bərabərdir. 21-lə 42 21-in özünü yəxtədir. Bura düşür 2, bura düşür 1. Cavabımız edir 2.7, yəni 3.5. A variantı. 98-ci sual. 1/2 və 1/3 hissələrinin cəmi 5-ə bərabər olan ədədi tapın. Demək ki, 1/2 və 1/3 hissələrin cəmi deyirsə, yəni 1/2-nin üzərinə gəlirsiz 1/3. Ortak məxrəcimiz 6-dır. 6-nı 2-yə bölürük 3. 6-nı 3-ə bölürük 2, yəni edir 5. 6da 5. Deyir 6da 5 hissəsi 5ə bərabər olan. Baxın, 6da 5 hissəsi 5ə bərabər olan. Bu nədəndə hissəsinə görə dədən tapılmalıdır. Ona görə biz nə etməliyik? Bəyətdə qeyd etdiyimiz kimi ədədi hissə göstərdə bölməliyik. Yəni 5i bölürük 6da 5ə. Bərabərdir 5 vuraq 5da 6. Bu da bərabərdir nəyə? 6ya. D variantı. 99-da da eyni qaydadır. Sadəcə burada ədədlərin fərqini tapmalıyıq. Yəni 1/2 və 1/3 hissələrinin fərqi. Yəni biz -də 1/2-dən 1/3-ü birinci çıxmalıyıq. Bərabərdir. Burda məxrəci indi 6. Bura düşür 3, bura düşür 2. 3-dən 2 çıxanda qalır 1. İndi bizə deyir ki, 1/6 hissəsi 1 olan ədəd. Nə etməliyik biz? Hissəsinə görə tapmaq üçün ədədi, yəni 1-i bölməli hissə göstərən ədədə, yəni 1/6-ya bərabərdir. 1 vurax 1 də 6. Bu da bərabər nəyə? 6-ya. B variantı. 101-ci sual. 0,2-də dövürdə 6 - 5/1. Birinci biz dövür olan misalı adi kəsrə çevirək. Yəni olacaq qarışıq dövrlik kəsr olduğu üçün mötərizədəki qədər 9 yazırıq məxrəcə və yanına bir dənə 0 yazırıq. Baxın bu iki rəqəminə görə Sürətlə yazacağıq. 26 - 2 = 90-da 24. Hər ikisinə yəxtar gedir 2-yə. E, daha doğrusu 6-ya. 6-ya ixtisar aparanda düşür 15-də 4. İndi bizdə 15-də 4-də nəyə çıxmalıyıq? 5-də 1-i. Orta məxrəcimiz 15-dir. 15-i 15-ə bölürük, 1. 15-i 5-ə bölürük, 3. 4-dən 3 çıxırıq, cavabımız edir 1. Yəni 15-də 1 alındı. 102-ci sual. Demək, hesablamalıyıq 12.6-nı biz bölməliyik nəyə? 2.2-də 1-ə. Yazaq 12.6 bölmə olduğu üçün ortalaca vurma işarəsi. Baxın bu 2/5 kəsri, düzdürmü? Yəni düzünəmən kəsrə çevirəm. Ortaya vurma işarəsi qoyduqsa nə olacaq? 5-də 2 olacaq. Hesablasaq Cavabımız edər 5də 12.6-nı 2-yə vurduqda edir 25.2. Hələ ki belə saxlayaq, digərini də hesabla. Deməli 1.75-i bölməlik 1.25-ə. Virgüllər getdi. Hər ikisində vergüldən sonra eynisədir ədəd olduğu üçün 125-lə 175 hər ikisi 5-ə bölünür. Bura düşür 5 5 sürətə isə düşür 7. Yəni kəsrimiz oldu 5də 7. İndi isə bunları toplayaq. Baxın 25,2 üzərinə biz hər ikisinin məxrəci eyni olduğu üçün, yəni 5də 7-nin üzərinə biz 5də 25,2-ni gətiririk. 5də 32,2 Bunu bölsək isə, yəni 32.2-ni 5-ə böldükdə cavabımız edəcək. 32-nin içərisində 5 6 dəfə. 22-nin içində 5 4 dəfə. Yine qalıq nə qaldı? 2 qaldı. O da 20-nin içində 5 yenə 4 dəfə. Yəni 6.44. Baxın, qısa da, da bölsəniz əgər 32.2 bölək 5. Demə 32-nin içində 5 6 dəfə. 6 də 5-in 30, 2 düşür. 22, 22-nin içində 5. Baxın, vergüllə ədəd qətərdiy üçün vergüllü yazdıq. 22-nin içində 5. 4 dəfə. 20 yenə 2 düşdü. Yanına bir dənə sıfır gəlir. 20, 20-nin içində 5 yenə 4 dəfədir. 6.44. -də 106-cı sual. Demək, e, yenə sonlu döv sonlu dövrü olmuq kəsrə aiddir. Baxın, lə bunu adi qaydından çıxaq. Yenə yəni, 0-dan 56-dan 20 çıxanda nə qalır? 33. Dövrdə 486-dan 153 çıxdı nə qalır? 333. Baxın, indi bunu çevirək biz nəyə? düz adi kəsrə. Demək, məxrəcdəki məxrəcdə mötərizənin içərisində qədər 9 yazırıq və ikinci də 0 yazırıq 33-ə görə. Sürət də isə yazırıq 33333, 33 1333 - 33 = məxrəc olduğu kimi qalır. Sürətimiz də bizə verir 33320. Sıfırlar getdi. 999 də 333. Hər ikisi nəyə bölünür? 333-ə. Sürətə 1 düşür, məxrəcə isə 3. Yəni cavabımız olacaq A variantı yəni 1/3. Ədədlərini müqayisə edin. Birinci ədədimiz 9/4-dür. İkinci ədədimiz də 9/4-dür. İndi üçüncü ədəbimizdə 9 da 6-dır. Baxın, birinci ədəd olduğu kimi qalır 9 da 4. B nəyə bərabərdir? Adi kəsrlə 9 da 4-ə bərabərdir. C isə nəyə bərabərdir? 9 da 6-ya bərabərdir. Və bizdə ən böyük olacaq C. Aynən B isə bir-birinə bərabər olacaq. D variantı. 109-cu sual. 2 tam dövrdə 41 və 2 tam 141 ədədləri üçün münasibətlərin hansı doğrudur? Demək, 2 tam dövrdə 41 aydın deki 2 tam 99-da 41 deməkdir, yəni a bərabərdir. Buna b isə nəyə bərabərdir? 2 tam 141, yəni 2 tam 141. Bildiyimiz kimi, əgər kəsrlərin sürətləri bərabərdirsə, məxrəci kiçik olan kəsir böyük olmur. Burada məxrəci kiçik olan kəsir hansıdır? 99.41. Demə onda A b-dən böyük olacaq. İkinci variantı. Növbəti 113-cü sual. Kəsrlərindən necəsi qarışıq dövrü olmuş kəsirdir? Və qarışıq dövrümlü kəsir nə idi? Demək, vergüldən sonra ədəd, ondan sonra dövr başlamalı idi. Yəni 0. baxın 0.10.2 on, dövrdə 5, 0.141 dövrdə 6. Və 0.2 dövrdə 17. Məbulların üçü olacaq qarışıq dövrü olmuq kəsir. B variantı. E, 114-də isə saf dövr olmuq kəsirdi. Yəni saf dövrdə isə vergüldən dərhal sonra dövr başlamalıdır. Yəni 0.20 dövrdə 27 və 0. dövrdə 72. Demək, 2 ədəd saf dövrü olmuq kəsir var. 116-cı sual. 8 saat sutkanın hansı hissəsini təşkil edir? Bildiyimiz kimi 1 sutka 24 saatdır. Yəni 8 24-ün hansı hissəsini təşkil edir? Yəni 24-də 8 o da bərabərdir 1/3 hissəsini təşkil edir. 117-də əhəllərlərin böyüklüyünə göstərək. Baxaraq hər biri 0-dan başlayır. 0-dan sonra baxın ikinci rəqəmlərinə baxaq. Bunda 0-dır, burda 4-dür, digərlərində 0-dır. Bunda ən böyük hansı olacaq? yə yəni, bir gündən sonra 4 olan D variantı. 121-də kəsr düzgün kəsirdir deyirsə, yəni düzgün kəsr olması üçün nə olmalıdır? Məxrəc böyük olmalıdır sürətdən. Yəni 2 üstə gəl B 4-dən kiçik olmalıdır. Yəni 4 böyük olmalıdır. Bunu həll etsək alarık ki B 2-dən kiçikdir. Yəni B-yə hansı qiymət qoya bilərik biz onda? 1 qiyməti qoya bilərik D variantı. Və ya da yenə yəni, dediyim kimi variantlardakı variantlardakı ədədləri bir-birinə yerinə yazıb yoxlaya bilərsiz. 222-də ədədlərin ən böyüğünü göstərim. Hər birinin məxrəcini bərabərləşdirək. Məsələn 3, 36, 9, 12, 18. Hər birini məxrəci 36-ya gətirə bilərik. Onda A variantı olacaq 36 olması üçün 36-da neçə 12-yə vurmalı? Olur onda 36 də 12. B variantı olduğu kimi qalır. 36-da 13 C variantı olacaq. 36-da 4-ə vurmalıyıq, 16. D variantını demə 3-ə vurmalıyıq, 36 olması üçün. 36-da 15. E variantı yenə 36 olması üçün 2-yə vurmalıyıq. Olur 36-da 14. Kəsrlərə fikir versək, görərik ki, ən böyükü baxın, onların məxrəcləri bərabərdir bərabərdirsə, aydındır ki, sürəti böyük olan kəsir böyük olmalıdır. Görürük ki, ən böyük burada 36-da 16-dır. 3-cü yazdığımız, 3-cü yazdığımız hissə hansıdır? C variantı. 125-ci sual. 0,7-ni hansı ədəddə böldükdə 15'də 14 alınar? Deməli, hansı ədəddə bölürsə onu bilmirik. X ilə şərh edək. Bərabərdir 15'də 14-ə. X-i tapmaq üçün biz nə etməliyik? Bölünəni qismətə bölməliyik. Yəni 0,7-ni bölürük 15'də 14-ə. Və X nəyə bərabər olacaq? 0.7 ni 0.7 kimi yazaq. Vuraq 14 də 15 olur. Bərabərdir. 10 da 15. Hər ikisi 5-ə ixtisar gedir. Bura düşür 2, bura düşür 3. 7 ilə 14 hər ikisi 7-yə gedir. Bura düşür 1, bura düşür 2. Və cavabımız eləyəcək 4/3. B var.